Zəngilan, Qubadlı, Cəbrayıl, Laçın və Kəlbəcəri birləşdirən Şərqi Zəngəzur iqtisadi rayonu həmin ərazilərin iqtisadi potensialından, təbii sərvətlərindən və geniş turizm imkanlarından səmərəli istifadə etməyə şərait yaradacaq. Bu isə Azərbaycan iqtisadiyyatının inkişafını daha da sürətləndirəcək, ölkəyə daha çox gəlir gətirəcək. Şərqi Zəngəzur həm aqrar sahədə, həm də təbii ehtiyatlar baxımından böyük potensiala malikdir. Mütəxəssislər bildirir ki, buranın əlverişli coğrafi koordinatları bölgənin nəqliyyat logistika mərkəzinə çevirəcək. Bu isə Qarabağda keçmişlə müqayisədə yeni və daha üstün iqtisadiyyat qurmağa imkan verəcək. Zəngəzur iqtisadi rayonunun bütün infrastrukturlarının çəkilməsi, oradan Şuşa ilə birləşməsi, Naxçıvanla birləşməsi gələcəkdə logistik baxımından da çox böyük əhəmiyyət kəşf edir, nəinki Azərbaycan üçün və hətta mən hesab edirəm ki, logistik qiymətlərin yaxın qonşularımızın ərazilərində qiymətlərin aşağı düşməsi logistika gücünün artmasına səbəb olacaq. Qarabağa böyük qayıdış reallaşdırıldıqdan və yerli iqtisadiyyat dirçəldikdən sonra bu iqtisadi rayon sosial iqtisadi cəhətdən özünü təmin edəcək. Yeni iş yerləri yaranacaq, ixrac potensialı artacaq. Mütəxəssislər bildirir ki, Azərbaycan da qonşu dövlətlər arasında regional bazarın yaradılması ilə bağlı təkliflər də var. İran, Türkiyə, Rusiya və Azərbaycan arasında regional bazarın yaradılması ilə bağlı danışıqlar gedir. Əgər bu danışıqların nəticəsində regional bazarların yaradılması baş tutacağı təqdirdə bu Şərqi Zəngəzur iqtisadi rayonu bu regional bazar deməli kontekstində daha çox potensial əldə edəcəkdir. Buranın təsərrüfat sahəsinə uyğun olaraq xüsusi iqtisadi modellərin tətbiqi, xüsusi iqtisadi zonanın yaradılması fürsətləri vardır ki, bunun da sayəsində Azərbaycan yaradılacaq bu regional bazarda daha üst səviyyədə iştirak edə biləcək. Həmçinin Azərbaycan müəyyən ixrac məhsullarını bu bazarda daha rahat və sərfəli şərtlərlə sata bilər. Bundan başqa ixrac yönümlü istehsal və emal sahələrinin yaradılması üçün də Azərbaycan əlavə fürsətlər qazanmaq iqtidarındadır. Zümrüd İbrahimova, Mir Rəsul Cəfərov, ATV Xəbər.